Qeyd etdiyimiz kimi ətraf mühit günü ilə əlaqədar bugün ölkəmizin milli parklarında açıq qapı günüdür. Hazırda Göygöl Milli Parkında olan əməkdaşımız Xaliq Qurbanlı indi bizimlə birbaşa bağlantıdadır. O bizə füsunkar Göygölə tamaşa etməyə gələnlər üçün yaradılan şərait barədə məlumat verəcək. Salam Xaliq, buyur, söz səndədir. Salam, hər vaxtınız xeyir olsun. Sizi və tamaşaçılarımızı əsrarəngiz gözəlliyi ilə insanı valeh edən Göygöl Milli Parkından salamlayırıq. Bəli, qeyd etdiyiniz kimi bugün dünyada eləcə də Respublikamızda ətraf mühitin mühafizəsi günü qeyd olunur və bu gün münasibəti ilə ölkəmizdə fəaliyyət göstərən bütün milli parklarda, eləcə də Göygöl Milli Parkında açıq qapı günü keçirilir və bu münasibətlə Respublikamızın istənilən nöqtəsindən vətəndaşlarımız, arxa fondan da görürsünüz, bu təbiət möcüzəsini məhz Göygölü görməyə gəlirlər. Ümumilikdə bu günlə bağlı bizə canlı bağlantıda Göygöl Milli Parkının direktor müavini Fuad Quliyev məlumat verəcək. Fuad müəllim, xoş gördük sizi, bayramınız mübarək olsun. Çox sağ olun, xoş gördük Xaliq müəllim. Qeyd etmək istəyirəm ki, bugün 1972-ci ildə 5 iyunda Stokholm şəhərində deməli, ekoloji problemlərin kəskinliyini nəzərə alaraq ətraf mühitin mühafizəsi günü kimi qeyd olunmuş və o illərdən deməli, hər il bu günü ətraf mühit günü kimi qeyd etməyə başlanmışdır. Biz də bu ənənəyə sadiq qalaraq Azərbaycanda bu günü qeyd edirik və qeyd etmək istəyirəm ki, Azərbaycanda məhz bugün bütün milli parklara açıq qapı günü elan edilmiş. Eləcə də bax, bizim bu çalışdığımız Göygöl Milli Parkına. Burada bizim əsas məqsədimiz vətəndaşların bu gözəllikləri yaxından gəlib iştirak edib görmələridir. Və eyni zamanda hər kəs bilməlidir ki, bu gözəlliklər xüsusi mühafizənin deməli, gücləndirilmiş bu tədbirlərin nəticəsində bu gözəlliklər bu günümüzə qədər gəlib çatmaqdadır. Bugündən sonra da biz daha ciddi şəkildə çalışacaq ki, bu gözəlliklər daha gələcək nəsillərə qədər qalsın və çox gözəl gündür. Bir daha buradan bütün insanlarımıza səslənirəm. Hər kəs təbiətin qorunmasında deməli, özünün borcunu olduğu hiss etsin və yalnız bu şəkildə biz təbiətimizi qoruya bilərik. Bütün insanların borcudur təbiəti qorumaq. Açıq qapı günü münasibətlə belə deyək də, Milli Parkda ziyarətçilər üçün hansı belə deyək də, işlər, şərait yaradılmışdır? Deməli, bugün qeyd etdiyimiz kimi bütün ödənişlərdən Milli Parka gələn turistlər, qonaqlar azaddılar. Ekoturizm marşrutlarından gəzintilərdə azaddılar. Profesional foto çəkiliş, video çəkilişlərdə ödənişlərdən azaddılar. Qeyd edirəm, yenə giriş haqlarından azaddılar. Və bu günləri onlara tam sərbəstlik verilib, təbiətlə iç-içə olsunlar və bilsinlər ki, bu gözəl təbiət həqiqətən insanın ruhunu oxşayır. Və elə ona görə də biz çalışacaq ki, bu təbiəti həmişəlik çox ciddi şəkildə qoruyaq. Təşəkkür edirik. Təşəkkür edirik. Xatırladaq ki, Göygöl Milli Parkında ötən il 200 minən artıq yerli və xarici turistə ev sahibliyi etmişdir ki, və bu ildə bu rəqəmin həddindən artıq artacağı gözlənilir və bu da elə turistlərimizin belə deyək, məhz bu əraziyə axını zəmin yaratmaqdadır. Hazırda Göygöl Milli Parkında açıq qapı günü günün axşam saatlarına kimi davam edəcək və vətəndaşlarımız məhz bu əraziyə təşrif buyurmaqla bu gözəllikdən, bu füsunkar təbiət abidəsindən zövq almaq imkanı əldə edə biləcəklər. Göygöldən bu qədər, buyurun, sözü yenidən sizdədir. Xaliq, birbaşa bağlantıda bizi də səyahət etdirdin. Təşəkkür edir. Eyni zamanda məlumatlara görə.